Salam. Fikrimcə, Bakıda keçirilən Ümumdünya Mədəniyyətlərarası Dialog Forumu Azərbaycanın bu tarixi forumu ev sahibi etməsi ilə bərabər bu günlərdə dünya siyasi liderlərinə verdiyi qəti və konkret mesajı ilə də yadda qalacaqdır. Bu mesajı iki sözlə ifadə eləsəm, tezis halında belə səslənəcək. Fransanın müstəmləkə siyasətinə son qoyulmalıdır. Bəli, 21-ci əsr olsa da cüz eşitdiniz. Avropanın nə zamansa siyasi dəbini müəyyən etmiş Fransa bugün hələ də dünyada kolonial siyasət aparmaqla tarixə düşməkdədir və hətta bu baskını Azərbaycana belə etməyə cəhd edir. Forumda səslənmiş bu tezis Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin forumun başlanğıcında etdiyi geniş məzmunlu çıxışından, bu çıxışı müasir dünyanı daha effektiv və daha ədalətli tərzdə idarə olunmasına yönəli effektiv fikirlərin arasında mənə görə bu günlərdə Azərbaycanın mövqeyini daha aydın dillə açıqlayan və onun son dönəm tarixini daha aydın şəkillənmədə aydınladan bir tezis olaraq səciyyələnə bilər. Azərbaycan torpaqlarını öz gücü ilə azad etdikdən sonra dünya reallığında hələ də həll edilməmiş qalan yarımçıq münaqişələrin də beynəlxalq hüquq müstəvisində ədalətli şəkildə həll olunmasında maraqlıdır. Azərbaycan bugün təəssüf ki, iri Avropa dövlətlərinin həyata keçirdiyi kolonial siyasətlərinin beynəlxalq hüquq müstəvisində dünya birliyi tərəfindən təftiş olunmasında da maraqlıdır. Qoşulmama hərəkatının fəal üzvü olaraq bütün dövlətlərin azad və müstəqil siyasət qurmalarında, onların hüquqlarının bərabər şəkildə qorunmasında israrlıdır. Azərbaycan dünyaya yeni inkişaf modelini təklif edən, yaşadığı unikal və nadir siyasi dəyərlərlə zəngin bir regionda tamam yeni siyasi fəlsəfə ilə idarə etmə sisteminin yaranmasında maraqlı olan bir dövlət kimi də çıxış etməkdədir. İran və Rusiya kimi iddialı qonşuları olan Azərbaycanın bölgədə müstəqil siyasət aparması əlbəttə ki, bütün dövlətlərə yaxşı mənada örnəkdir. Birinci Qarabağ savaşı zamanı Rusiyanın təsir dairəsində olmuş, bugün isə daha çox Fransanın diktəsi ilə yeni siyasət qurmağa çalışan nə zamansa 10 minlərlə Azərbaycanlı qadın axıtmış Ermənistan dövləti belə daxil olmaqla bölgəyə yeni siyasi fəlsəfə gətirmiş Azərbaycanın bugün sərgilədiyi yeni bölgə siyasəti ilk baxışdan bəlkə də çox sadədir. Davamlı sülhün əldə olunması, əzəli torpaqlarının geri qaytarılması və müstəqil siyasət qurmaqla bölgənin iqtisadi inkişafının təmin edilməsi əslində Azərbaycan üçün bir o qədər də çətin olan məsələlər deyil ki, amma bu asan işləri belə bizim üçün çətinləşdirən güclər və dövlətlər də təəssüf ki, az deyil. Bölgənin yeni iqtisadi modelinin qurulması zərurətdir. Bu amil bölgənin inkişafına səbəb olacaqdır. Bunu öz maraqları çərçivəsində görən dövlətlərin istəyi sadəcə bu iqtisadi yorğanı öz üzərlərinə daha çox çəkmək cəhdidir. Nə zamansa bu bəlkə də belə olmuşdu, indi isə artıq belə deyil. Öz yorğanımızı biz öz üstümüzə çəkirik və bunu etməyə gücümüz də var, ordumuz da. İnanmırsınız, bunu görəcəksiniz.